Sənin evində? İranın Şərqi Azərbaycan əyalətində baş verən zəlzələdə azı 6 nəfər ölüb, 300-dən çox adam isə xəsarət alıb. İran dövlət mediasının məlumatına görə, noyabrın 8-də baş verən zəlzələ 5.9 bal gücündə olub. Zəlzələnin mərkəzi Təbriz şəhərinin 112, Ərdəbilin isə 45 kilometrliyində qeyd alınıb. Tən qoxmayın, gəlin içəyə. Məlumata görə leysan yağışları xilas etmə işlərini əngəlləyir. Rəsmilərin sözlərinə görə zəlzələnin mərkəzi Varnakeş kəndinə düşür. Sərab şəhərində xəsarət alanlar var. Türkmənçay şəhərində də dağıntılar var. Həmçinin Malqaraya tələfat dəydiyi bildirilir. Sərvan qorxubdur. Qorxub çıxmır. 200 dənə qoyunumuz var idi. 90-ın ölüsünü çıxartmışıq. Qalanda qalıb torpaq altında. Yeraltı təkanlar Azərbaycanın cənub bölgəsi Lənkəran, Astara, Masallı və Yardımlı rayonlarında da hiss olunub. İran Azərbaycanında adı çəkilən əraziləri alimlər seismik cəhətdən aktiv zona hesab edirlər. 2012-ci ildə də Təbriz yaxınlığında baş verən zəlzələdə 300-dən çox adam ölmüşdü. Əsasən, Azərbaycanlıların yaşadığı bu şəhərin rəsmi məlumatlara görə 1.5 milyondan çox əhalisi var. 2003-cü ildə İranın cənub şərqindəki Bəm şəhərində baş verən 6.6 ballıq zəlzələdə də 26 min adam ölmüşdü.